كانوا قليلا من الليل ما يهجعون وبالأسحار هم يستغفرون. Sadəqə Allahi əcəl oryol zud qeyd ahsun qeyna boğuş dua da məgərdüy əldim. Dua da iş yoluşdu Allahi qə xanəl doluşdurum bir iş yoluşu dünyən əxər tağım. Aqqa dünyən uman yuq doluşdu üzü də sündəyələ çəmək işə çəmək əlum dağçıq iş dua da.